Bu il Şəkidə 529 hektar sahədə tütün əkini aparılıb. Hazırda sahələrdə məhsul yığımı davam edir. Rayon üzrə 20 sentinərə yaxın tütün əldə ediləcəyi gözlənilir. Bu isə ötən ilə nisbətən 2 sentinər artım olduğunu göstərir. Bu il haradasa 1200-1300 ton tütün istehsalı gedir və istehsal artıq deyək ki, bir aydan sonra yəqin ki, tamamlanır. Hal-hazırda istehsalçılarımızda müəyyən dərəcədə quru tütün var. Yəni, məhsul yığımı və deyək ki, qurudulması bu proseslər rayonda davam edir. Və haradasa orta məhsuldarlıq 19-20 sentimetr civarında təşkil edir. Tütünçülükdə mövcud vəziyyəti qənaətbəxş saymaq olmaz. Bir vaxtlar Şəkidə tütün sahələrinin sayı bir neçə min hektara çatırdı. Ancaq son illər bu sahəyə maraq azalıb. Çünki məhsulun yetişdirilməsi üçün çəkilən xərclərin çoxluğu fermerlərə istənilən miqdarda gəlir əldə etməyə imkan vermir. Bugün tütünə maraq doğrudan aşağıdır, ən aşağı qiymətlərə alınır. Bu da istehsalçılar heç də deyək ki, qane etmir. Onların çəkdiyi əziyyət və istehsal edilən məhsulun civarında çox aşağı qiymətlərdir. Tarixən 2500-3000 hektar civarında Şəkidə Sovetlər Birliyi dövründə tütün istehsal olunurdu. Təsərrüfatlarımızın böyük əksəriyyəti, yəni suvarılan torpaqlı olan bütün dağlı kəndlər bu məsələ ilə, bu tütünçülüklə məşğul olurdu. Hazırda tütünçülüyün dikəlməsi istiqamətində işlər görülür. Mütəxəssislər hesab edir ki, bu sahəyə daha çox diqqət ayırmaqla ötən illərin məhsuldarlığına nail olmaq olar. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, İlkin Əlibəyov, Şəki.